Gürurcumuz olan 20 yanvar faciəsi Azərbaycan xalqının hər birinin evində qeyd olunur. Bu hüzün günü, bu dəhşətli günlər hər bir Azərbaycanlının, hər bir Azərbaycan vətəndaşının tarixi yaddaşına həşk olunub. Məhz elə ailələrdən biri də həmin hadisəyə şahidlik etmiş və həmin hadisədə canını qurban etmiş ailənin evindəyik. Məhz Şamaxıda Ağanəzər İsrailovun ailəsində. Ay ev yəsi. Onun hələ uşaqlıq illərindən bir arzusu var idi, polis olmaq. İllər keçdi, balaca Ağanəzər gənc bir oğlan oldu. Məktəbi əla qiymətlərlə başa vuran Ağanəzər ilk öncə vətən borcunu qaytarmaq üçün hərbi xidmətə yola düşür. 2 ildən sonra hərbi xidmətdən geri dönən Ağanəzər yüksək göstəricilərlə 1980-ci ildə ali məktəbə qəbul olur. Ata, ana, polis olacağım. Hər gün bu fikri ailəsi ilə bölüşür. Və nəhayət, illərdir xəyalını qurduğu ali məktəbdə təhsil almaq məqsədi ilə paytaxta yola düşür. Ailədən uzaq, bir çox çətinliklə tələbəli illərini yaşayır. İkinci kursda oxuyarkən ona iş təklif olunur. Onun öz arzusu idi ki, bəs mən polis işçisi olacağım. Hə, o da öz elə arzusuna çatmışdı da, arzusun da ürəyində qaldı. Bu peşə onun sevdiyi və seçdiyi peşə idi. O işini uğurla həyata keçirir, xəyallarını gerçəyə çevirirdi. Böyük sevinç hissi ilə işinə başlamışdı. Evə zəng eləmişdi 19-cu günü. Bəs dedim ki, qardaş, zəng eləmişsən evə. Evet, bəs gəlməli idin 19-cu günü. Hə, dedi ki, bəs qardaş, burada qarışıqlıqdır, mən gələ bilməcəm. Polis leytenantı Ağanəzər o dəhşətli gecədə 24 il öncə xalqını müdafiə etmək məqsədi ilə meydana çıxır. Bir vətəndaş kimi xalqına arxa dayaq olur. Ancaq gənc yaşında, ömrünün 29-cu baharında düşmən gülləsinə tuş gəlir. Elə bil ki, nəsə rəqimdən elə bil keçən kimi oldu. Hə, ona görə də elə bil ürəyimə gələn də elə başıma da gəldi. 20-ci günü bəs bizə xəbər gəldi ki, belə bir hadisə olub. O qanlı gecəyə şahidlik edən vətənin qəhrəman övladı Ağanəzər elə doğulduğu rayonda torpağa verilir. Uzaq olmasın deyənə, burada elə qəbristanlıqda gedib ziyarət eləyib qayıtmaq üçün. Dəfin burada olunur. Hə, onda şəhərin özündə onun ayrılmış yer var, həm də şəkili zadı, hamısı oradadır, şahidlər xəyabandadır. Bugün Ağanəzər bütün Azərbaycan xalqının qəlbində yaşayır və yaşayacaq. Bir polis qəhrəman kimi. Axı bu, onun ən böyük arzusu idi. Pərvanə Mustafay və Rəşad Aydın, Anar Ömərov, Kanal S Xəbər.